Azərbaycan xalqının dostu və qardaşı titulunu qazanmış Türkiyənin 9-cu prezidenti Süleyman Dəmirəl bu cümə günü məscidlərdə anılıb. Ölkənin eləcə də Qafqaz Müsəlmanlar İdarəsinin Dərbənddəki məscidində və Gürcüstandakı nümayəndəliyində Süleyman Dəmirəlin ruhuna oxunan dualar Azərbaycanın həqiqi qardaşına ehtiramıdır. İlgiz Nəbinin reportajı. Bugün Qafqaz Müsəlmanları İdarəsinə aid olan bütün məscidlərdə Azərbaycanın dostu, Türkiyənin keçmiş prezidentlərindən olan Süleyman Dəmirəl yad olunub. Onun ruhuna dualar oxunub, namazlar qılınıb. Qafqaz Müsəlmanları İdarəsinin tövsiyəsi ilə məscidlərdə hər zaman millətinə və dövlətinə sədaqət və şərəflə xidmət etmiş müdiri şəxsiyyət, Azərbaycanı hər zaman əziz tutan, mürəkkəb tarixi məqamlarda qardaş dəstəyini əsirgəməyən, unudulmaz insan Süleyman Dəmirəlin xatirəsinin müsəlmanların qəlbində hər zaman yaşayacağı vurğulanıb. Onun da bu günlərdə ruhlarının şad olunması üçün, əziz ruhlarının duaların olunması üçün hər yerdə dua olunur. Biz də bu duaların ruhlarının çatdırılmasına Allahdan yanında arzu edərdik. Azərbaycanın bütün məscidlərində keçirilən mərasimlərə başda bütün Qafqazın şeyxi Hacı Allah Şükür Paşazadə olmaqla minlərlə insan qatılıb. Ən böyük izdihamın toplaşdığı mərasimlərdən biri isə Əjdərbəy məscidində keçirilib. Bugün bütün Azərbaycan məscidlərində, xüsusən Təzəpirdə, Əjdərbəy, Şamaxı məscidi və başqa məscidlərin hamısında demək olar ki, bugün Türkiyə Cümhuriyyətinin mərhum prezidenti Süleyman Dəmirəl əfəndilərimiz yad edilir. Onun üçün Quran oxunub, dualar edilir. Ona görə ki, bu şəxs bizim tariximizdə böyük bir işlər görmüşdür, izlər buraxmışdır, həmişə yaddaşlardadır. Qafqaz Müsəlmanları Ruhani İdarəsinin Süleyman Dəmirəlin xatirəsinə həsr edilmiş mərasimləri Azərbaycanın hüdudları ilə məhdudlaşmayıb. Dərbənddə yüzlərlə insan Türkiyənin mərhum prezidenti Süleyman Dəmirəli anıb. Qadın Dərbəndin cümə meçdi. Minlərlə adam, xatının kişisi doğulur. Süleyman Dəmirəl adlı namazları salavat göndərir inşallah. Şəhidlərimizi adınız verir. Qarabağ şəhidlərimizin, bütün dünyada ölən şəhidlərimizin, onların hamısını yadımızda inşallah. Azərbaycanlıların kompakt yaşadığı Gürcüstanda da Süleyman Dəmirəlin xatirəsi Hacı Əliyevin təşkil etdiyi tədbirdə alınıb, onun ruhuna dualar oxunub. Azərbaycanın Sovet İmperiyası dağılımından sonra onun müstəqilliyini əbədən birinci tanıyan dövlətlərdən olub və onun həmişə o ərazi bütövlüyünü tanıyan və o dövləti müdafiə eləyən və o dövlətlə bir millət, iki dövlət deyə, iki xalq arasında, iki qardaş xalq arasında o dövlətin möhkəmlənməsi üçün əlindən gələn böyük işləri görübdür. Xatırladaq ki, 1993-2000-ci illərdə Türkiyənin 9-cu prezidenti olan Süleyman Dəmirəl 89 yaşında vəfat etmişdi. O izdihamlı vida mərasimindən sonra doğma Sparta şəhərində dəfn olundu. Süleyman Dəmirəl prezident Heydər Əliyevin və Azərbaycan xalqının böyük dostu idi. Məşhur bir millət, iki dövlət deyimi də Azərbaycan və Türkiyənin, habelə iki prezidentin qardaşlıq münasibətlərindən doğmuşdu. Sonuncu dəfə Aynət Şirkətlər Qrupunun rəhbəri Vahid Mustafayev və Bizim Ulduz layihəsi çərçivəsində verdiyi müsahibədə Süleyman Dəmirəl Azərbaycan və Türkiyə arasında münasibətlərin daim yüksək səviyyədə qalacağını bəyan etmişdi. Bu baxımdan Süleyman Dəmirəlin xatirəsinin Azərbaycanda bu cür geniş formada anılması təsadüfi deyil. Düşünün, təşkilində çox qərar veriyor. Verdik kararlar doğru.